Star firmasının belə gözəl yeni doğrayıcı gəlib. 2 litr həcmi var. Korpus dəmirdir. Görürsünüz, belə tutacaqlar var başlığını. Keçən yeri dəmirdəndir, görürsünüz. 4 bıçaqlıdır. Bıçağın keçirdiyi 4 bıçağı var. Ümumiyyətlə Starın doğrayıcılarında istədiyiniz bütün məhsulları rahatlıqla doğraya bilərsiniz. Ət olsun, soğan olsun, kartoşka olsun, fərqi yoxdur. Pomidor olsun. İşləməyi də çox yaxşıdır. Orijinal 250 wattdır. Keyfiyyəti əla. Ümumiyyətlə yadınızda saxlayın. Wattı az olan, dəqiq yazılan məhsullar ən keyfiyyətli məhsullardır. Yəni bunu həmişə bilin. Yalandan üstünə 5000 watt yazıb, amma əti doğramırsa, deməli o doğrayıcı deyil. At içinə əti doğrasın sənin üçün. Qiymət endirimdə. Cəmi 38 manat. К вашему вниманию чоппер, один из тех небольших приспособлений,